Burada gördüğünüz gibi Bordelion küçəsidir. Bordelion küçəsi Ekoinin ən mərkəzi küçəsidir. Və Bordelion boyunca evlər və evlərin bağlarını görürsünüz. Amma artıq yeni tikililər də başlayıb. Ümumiyyətlə, Ekoi Lagosun residential, yəni Ekoidə supermarketlərdir, ofislərdir. Bunlar qadağan idi son 2 ilə qədər, son 2-3 ilə qədər. Yalnız yaşayış üçün nəzərdə tutulub, yəni bu 100 illər öncə də, 100 il öncə də bunu belə olub və ona görə də qeyd etmişdim keçən dəfə videoda ki evlər və bağlar, yaşıllıqlar daha çoxdur və gözəl-gözəl evlər var Bordelionda. Kanalları da görürsünüz, gülləri də görürsünüz və kanallar təbii ki təmiz deyil. Yəni insanlar burada zibili zibil qutusuna atmırlar. Zibil qutusu olsa belə yanlarında zibili yerə atırlar. Bu da bir onların düşüncə tərzidir. Bunu çox çətinliklə dəyişmək olur. Təsəvvür edin, biz sürücümüz ətrafında yüzlərlə necə deyim, yüzlərlə zibil yeşiyi olduğu halda butulkanı içib yerə atır və deyirəm, niyə yerə atırsınız? Deyir, onsuz da təmizləyən var. Yəni ki, o bir addım atıb həmin butulkanı zibil yeşiyinə atmaz. Və bu da mərkəzi küçələrdən bu formada küçələr uzanır, balaca küçələr və onlardan da yenidən close-lar gedir. Bugünkü gəzintimizdə əslində Ekoidə çoxlu boş torpaqlar gördük. Yəni, hətta şoka düşdük ki, nə əcəb bu torpaqları tikən yoxdur. Gözəl torpaqlar, yəni bağlı, bağatlı, belə desək, torpaqlar. Və gördüyünüz kimi, hər qapının da ağzında polislər var, polis maşınları var. Bunlar təbii təhlükəsizliyi qoruyur hər evin, hər binanın. Bu da təbii, bunu yalnız varlıların yaşadığı hissədə görə bilirsiniz. Amma Lagosun digər tərəfləri var ki, insanlar tamam fərqli yaşayır. Ona görə də mən ora bir gün getdiyim zaman və zibilləri görürsünüz. Hansı formadadır, görürsünüz. Bəli. Yəni belə, gördüyünüz kimi, baxın, evlər hamısı. Ümumiyyətlə, Afrikalılar qapalı yaşamağı çox sevir. Çünki korrupsiya ilə qazanılan pullardır. Ona görə də qorxurlar ki, onlara hücumlar ola bilər. Və ona görə də çox qapalı. Ümumiyyətlə, bizlər, məsələ, Avropalılar daha çox balkonda çıxıb bütün günü çöldə keçirtməyi xoşlayırlar. Amma bunlar isə içəridə qapalı, hasarlar, xırda pəncərələr, baxın, hətta pəncərələrdə belə necə qoruyucu var. Çünki çox qorxurlar. Görürsünüz, güllər, çiçəklər çox qəşəngdir burada, həqiqətən də çox qəşəngdir. Və evləri görürsünüz. Siz evləri görürsünüz bu Ekoi dediyimiz sahədə. Hələlik videonu burada kəsirəm. Və insanlar, bax, görürsünüz, gün ərzində, bax, kasıbçılıq deyirik çoxdur. Gün ərzində bütün bu insanlar oturur. Arıq insana da tapmırıq çox burada. Yəni ki, görürsünüz ki, bədənlərində haradasa yağ da var. Amma necə dolanırlar, haradan qazanırlar? İkaro! Haradan qazanırlar? Bu bizi çox düşündürür. Yəni, hansı formada, yəni onların götürdüyü o minimum əmək haqqı var. Düzdür, hamısı yəni işləmir, işsiz burada çoxdur. Yəni qazandıqları o 50 dollar mı deyək, ya 40 dollar mı deyək aya.
necə bunlar yaşayırlar, hansı formada bunlar. Çünki uşaqları da çoxdur, görürsünüz evlər. Bizim gəncliyi xatırladır əslində, düzdürmü? Gənclikdə Varlılar məhəlləsi var. Həmin məhəlləni xatırladır. Çünki orada da hasallar çoxdur, evlər də çoxdur, iri qapılar, gizlənirlər. Ümumiyyətlə evlər, yəni qapalı şəkildədir. Buralarda gəzəndə həqiqətən də gənclik məhəlləsi də gənclikdə o Varlılar məhəlləsini xatırladır. Hello. Fine.